Deməli, Vüqar müəllim, siz parlament təmsil edirsiniz, parlamentarisiniz. Mən istəyərdim, bir çox məsələ var ki, əsasən tamaşaçılarımızı maraqlandırır. Bunlardan da biri uşaq pulu məsələsidir. Bax, bu adı uşaq pulu deyilir buna. Deməli, hər kəs bütün yayımlarda yazırlar ki, xüsusi olaraq parlamentdən hansısa millət vəkili olanda, həm də iqtisadçı olanda ki, xahiş edirik bu uşaq pulu məsələsini qaldırın. Qarşıdan da büdcə müzakirəsi gəlir Milli Məclisdə. Uşaq pulu ilə bağlı istəyərdim sizin fikirlərinizi alaq ki, belə bir adda hansısa bir sosial müavinət veriləcəkmi və yaxud verilirmi? Əvvələ təbii ki, söhbət uşaqlara belə müavinətdən gedir. Çünki bizdə ödənişlər, sosial müavinətlər var, bir dəfəlik müavinətlər var və uşaqlara ödənilən vəsait və ya gələcəkdə bu miqyas genişlənirsə, uşaqlara görə ödənilən müavinətdir. Və hazırda Hükümət müəllim, yəni ki, o konkret olaraq yəni fiskal hissəsinə toxunacaq. Sadəcə mən yəni mövcud vəziyyət və eyni zamanda biz nəyi təklif edirik, onu qeyd etmək istərdim. Bildiyiniz kimi çox uşaqlı ailə anlayışı var və çox uşaqlı ailə Azərbaycan qanunvericiliyinə əsasən pensiya yaşı müəyyənləşərkən 5 və daha artıq. Amma müavinət, yəni sizin dediyiniz o uşaq pulu verilən zaman 6 və daha çox uşağı olan ailələrə tətbiq olunur. Və təbii ki, burada etiraf etmək lazımdır ki, 6 və daha çox uşağı olan ailələrin sayı çox deyil. Çox az. Və biz bununla bağlı statistikaya da baxmışdıq, statistik təhlil də aparmışdıq. Təxminən 7000-ə yaxın ölkədə 6 və daha çox uşaq olan ailələr var. Yəni, nəzərə alsaq ki, 10 milyon əhalisi olan ölkədə 7 min ailə çox təbii ki, ailə sayı hesab olunmur. Mən Milli Məclisdə müzakirə zamanında təklif etmişdim çox uşaqlı ailə anlayışının dəyişilməsi və çox uşaqlı ailə anlayışının 6-dan 3-ə indirilməsi. Yəni, bu nə deməkdir? Bu demək ki, bu həm də təbii növbəti mərhələ diferensial olaraq bunu 2 və daha artıq götürməkdir. Amma fiskal gəlirlər baxımından bizim təklifimiz ondan ibarətdir ki, 3 və daha artıq uşaq olan ailələr çox uşaqlı hesab olunsun və təbii ki, növbəti mərhələdə 2 və daha artıq uşaq olan ailələrə məsələn, müavinət, yəni uşağa görə aylıq sosial müavinət ödənilsin. Əgər 3 və daha artıq uşaq olan ailələr çox uşaqlı hesab olunursa, bu ilkin qiymətləndirmələri göstərir ki, bu təxminən 300 mindən artıq ailəni əhatə edəcək. Bu təxminən milyondan artıq 1 milyondan artıq vətəndaşımızın artıq buna görə, yəni uşaqlarında, yəni vətəndaş deyəndə uşaq valideynlərini saymadıq da belə. Yəni 1 milyon artıq uşağın dövlət büdcəsindən aylıq olaraq sosial müavinət almasına gətirib çıxara bilər. Buna bağlı təbii ki, təkliflərimizi təqdim etmişik, çünki mən eyni zamanda Əmək və Sosial Siyasət Komitəsinin üzvüyəm və sosial məsələlərlə bağlı Mütəmadi Milli Məclisə verəcə də mətbuatda təkliflərimi təqdim edirəm. Təbii ki, hal-hazırda fərqli proqramlar çərçivəsində uşaqlara ödənişlər edilir. Ümumi sosial yardım və digər proqramlar. Təbii ki, fərqli proqramlar var. Həmin proqramlarda, məsələn, ümumi sosial yardım proqramında ailə üzvlərinin sayı nəzərə almaqla ehtiyac meyarı müəyyənləşir və ehtiyac meyarı ilə ailənin gəliri arasındakı fərq götürür və ona görə dövlət büdcəsindən ödəniş olur. Amma bu, bilirsiniz, burada məsələ ondan ibarət ki, ünvanlı sosial yardım və digər proqramlarda ödənilən ödənişlər bir növ dolayı ödənişlər. Çünki bu həmin ödənişlər, məsələn, ünvanlı sosial yardım burada uşaq belə anlayış terminən istifadə olunmur və ya ailə terminən istifadə olunmur. Amma çox uşaqlı baxmayaraq həmin proqramlarda həmin sosial yardım alan ailələrdə uşaqlar da nəzərə alınmaqla ödəniş həyətə keçirilir. O ailələrdə olan uşaqlara da dövlət büdcəsindən ödəniş həyətə keçirilir. Amma təbii ki, bizim təklif ondan ibarət ki, çox uşaqlı ailə anlayışının dəyişilməsi artıq imkan verəcək ki, birbaşa ailəyə və birbaşa həmin ailədə olan uşaqlara dövlət büdcəsindən ödəniş həyətə keçirilir. Gözlənilmi bu büdcə müzakirəsində o 6-dan 3-ə indirilməsi məsələsi gözlənilir. Onun siz fiskal qiymətləndirməsinə ehtiyac var. Və çünki Hükümət müəllim bilir ki, hər bir təklifin fiskal qiymətləndirməsi çox vacibdir. Və əslində biz təklifi təqdim etmişik və əminəm ki, bu istiqamətdə müzakirələr də genişlənəcək. Hər halda büdcə müzakirəsində yenə də bu məsələyə toxunacaq və əminəm ki, fiskal qiymətləndirmədən sonra diferensial olaraq çox uşaqlı ailə anlayışının dəyişilməsi mümkündür. Yəni 6-dan və ya 5-dən, indi pensiya yaşına görə 5-dir,
sosial müamilətə görə 6-dır. Amma ondan mərhələli şəkildə aşağı salınması və daha real çox uşaqlı ailə anlayışının yaradılması mümkündür. Mənim 2 dənə sualım qalır. Xahiş edirəm qısa cavablar verib ki, cəmiyyəti maraqlandıran suallar. Uşaqlıqla buyurun. Bağlı bir balaca mən də aydınlıq gətirəyim. Demək, Zar bəy, sizin efirdən biz bir neçə dəfə bu mövzunu müzakirə etmişik və bəli. Hər dəfə də mən demək bununla bağlı öz fikirlərimi söyləmişəm. Vüqar müəllim fikirlərə aydınlıq gətirdi. Sualı sizin sualınıza aydınlıq gətirdi. Bəli, bəli. Hansı kateqoriyalara sosial yardımlar verilir? Onun içində uşaqlar və o təklifi mən də çox dəstəkləyirəm ki, uşaqlar çox uşaqlı analarında belə ailələrin ailələrdə uşaqların sayı 6-dan 3-ə endirilsin. Bu zamanı yəni ola bilsin ki, qəbul edilən bir şey olubdur. Amma indi bilirsiniz də bu gün doğum bütün dünyanın hər yerində azalıbdır. Azərbaycanda heç bir ailə istəmir ki, orada 4 uşaq, 5 uşaq, 6 uşaq olsun. Bəli. Çox nadir olan bir şeydir. Ona görə də sayları azdır. 6-dan yuxarı demək ki 7000 dedi müqavilə. 7000-ə qədər. 10 milyonlu əhalisi olan bir Azərbaycan ölkə üçün çox və o uşaq ailədə ailə uşaqların sayına diqqət yetirəndə ən çox 2 uşaq olan ailələrdə Azərbaycan. Daha çoxdur. Həm ikinci yerdə 3 uşaq deyil, 1 uşaq olan ailələrdir. 1 uşaq olanlar. Görürsünüz, demək yəni o uşaqların sayında demək düzən dəyişir də, yəni şəraitə yəni, fərqli səbəbləri var da. Yəni burada yalnız sosial məsələlər deyil, fərqli yəni bütün dünyada qeyd etdiyiniz kimi təbii artımla bağlı yanaşma dəyişir. Yəni kəmiyyətdən keyfiyyətə keçid var bütün dünyada. Burada mən bir elə bir misal gətirək, bir analog gətirsəm, vaxtilə Çində ikinci uşağın doğulması qadağan edilmişdi və müxtəlif oğurluq yollarla bu uşaqları dünyaya gətirdilər. Burada yaşayan adam apardı, başqa əyalətdə qohumun evinə qoydu, xanımını, orada uşaq dünyaya gəlirdi. İndi Çin uşaq artımını, uşaq doğumunu stimullaşdırmaq üçün dərdən qabıqdan çıxır, çünki yaxın 10 illərdə Çinin əmək ehtiyatları ilə bağlı ciddi problem gözləyir, bunu proqnozlaşdırırlar. Bunu insanlar etmir. Gənclərinki gənclər uşaq istəmirlər. Yəni bu düzənə uyğun olaraq bizdə də o təklifin, Vüqar müəllim səsləndirdiyi təklifin uşaqların sayının 6-dan 3-ə çox uşaqlı demək ailələrdə uşaq sayının 6-dan 3-ə endirilməsini mən də dəstəkləyirəm. Bütövlükdə bizim bax burada indi mən rəqəmlər səsləndirib sizə. Biz bu gün Azərbaycanın demək Azərbaycan hökuməti 611 min uşağa 10 kateqoriya üzrə 10 müxtəlif sosial qruplar üzrə. Burada 50-lər var, burada nə bilim 50 olan şəxslər var, ondan sonra ailə başını itirmiş uşaqlar var və s. kateqoriyaların hamısını sadalamaq istəyirəm. 10 kateqoriya üzrə 611 min uşağa 10 kateqoriya üzrə 650 milyon manat vəsait ödənilir hər il. Yəni bizdə heç bir formada uşaq pulu verilmir demək düzgün deyil. Bu kateqoriyalar həssas kateqoriyalar, cəmiyyətdə həssas kateqoriyalardır. Bunlar da dövlət öz qayğısını göstərir. Və hesab edirəm ki, bu kiçik də rəqəm deyil. Bizim Vüqar müəllim təsdiqləyər 66-67 rayonumuzun ümumi illik büdcəsinin gəlirləri nə qədərdir? Bakı şəhərin çıxandan sonra elə bu büdcə ona bərabər bir büdcədir. Yəni bu az vəsait deyil. Bəli. Deməli, daha bir sualım var, Vüqar müəllim. Bu nədən ibarətdir? Tamaşaçıların fikirlərindən, suallarından ümumiləşdirib sizə verirəm. Bu, veteranlara verilən 80 manatla bağlıdır. Buna bağlı sosial paket müzakirədədir. Bunu müzakirə etmədən onun hansısa tərkib hissəsi haqqında məlumat vermək düzgün deyil. Bunu jurnalistlərə açıqlamasında Əmək və Əhalinin Sosial Müdafiə Naziri Sahil Babayev veteranlara verilən müavinətlərin artırılması ilə bağlı suallara cavabında qeyd eləyib. Sizin fikirlərinizi almaq istəyirəm. Bu 80 manatla bağlı ki, bax bu gün daha çox sosial şəbəkələrdə insanların yazdığı, tələb etdiyi budur ki, 80 manat az vəsaitdir, bu artırılmalıdır. Bununla bağlı. Veteran pulu ilə bağlı, əslində onunla bağlı biz Milli Məclisdə büdcə müzakirəsi zamanı təkliflərimizi mən təqdim etmişdim və ümumiyyətlə bu məsələdə yanaşmamız ondan ibarətdir ki, veteran pulu, yəni bir müavinət olaraq hər hansı bir meyyara bağlanmalıdır. Yəni veteran pulu verilən zaman, bildiyiniz ki, bu müavinət təsdiq olunan zaman bu nəzərdə tutulmuşdur ki, bizim veteranların nəqliyyat, kommunal və ya digər xərclərinin ödənilməsi üçün. Və təbii ki, bu birbaşa əmək bazarına bağlı bir müavinət deyil. Burada veteranlarımızın bəlli bir xərclərin dövlət tərəfindən kompensasiya edilməsi və qarşılanmasıdır. Və biz qiymətləndirmə apardıq ki, həmin müddətdən sonra həmin xərclərin dəyəri təxminən 2 dəfə artıb. Ona görə bizim təklifimiz ondan ibarət oldu ki, bir veteran pulu sosial müavinət olaraq konkret meyyarlara bağlansın. Məsələn, kommunal xərclərdirsə, Tarif Şurası tərəfindən kommunal xərclərlə bağlı artım olursa, artıq növbəti büdcədə həmin xərclərin kompensasiya edilməsi ilə bağlı vəsait nəzərdə tutulsun. Və ya digər nəqliyyatda artımlar olursa. İkinci təklifimiz ondan ibarətdir ki,
Təbii ki, son illərdəki qiymətləndirməyə əsasən biz sözsüz bu müavinətin yenə də fiskal imkanlarımız çərçivəsində iki dəfə artırılmasını təklif edirik. Çünki həmin xərcləri iki dəfə artıq. Bu da təbii ki, əgər biz uyğunluq tapsaq, nəticə etmən həmin müavinətin iki dəfə artırılması mümkündür. Sözsüz, sosial paket növbəti ildə dərinləşəcək. Çünki 2025-ci ilin büdcə layihəsində sosial təminat və sosial müdafiə ayrılan xərclərin həcmi 4 milyard 998 milyon manatdır. Söhbət birbaşa bir maddədə nəzərdə tutulan vəsaitdən gedir. Və bu 2024-cü ilin büdcəsi ilə müqayisədə 14% çoxdur. Eyni zamanda 2025-ci ilin büdcə xərclərinin 45% sosial istiqamətə yönəldiləcək. Ona görə də sosial paketin dərinləşməsi ilə bağlı imkanlar var. Bildiyiniz kimi, cənab prezident tərəfindən minimum pensiya və minimum əmək haqqının artırılması ilə bağlı göstəriş var. Ona uyğun olaraq artıq əmək və sosial müdafiəsi Nazirliyi tərəfindən təkliflər hazırlanıb, fiskal qiymətləndirmə gedir. Ona görə 2025-ci ildə bir mənalı şəkildə sosial paket dərinləşəcək və sözsüz bu istiqamətdə biz təkliflərimizi yenə təqdim etməyə davam edəcəyik. Bu sualları verən tamaşaçılarımıza həm də bu bir şad xəbər olar. Hələ siz də tam açmadınız, amma hər halda nəticələrində bilərik. Az qalıb da bu yaxın günlərdə artıq büdcənin təqdim olunub və baxılacaqdır və biz o müzakirələrin gedişatında görəcəyik. Gəlib imkan olarsa buradan da müzakirə edəcəyik. Yəni bütün hallarda, amma üzr istəyirəm, bütün hallarda minimum pensiya, minimum əmək haqqı artacaq bütün hallarda. Bütün növ əmək pensiyaları artacaq.